Putin ile Erdoğan Soçi'de iqtisadiyyatı, Suriyanı ve Ukrayna'nı müzakirə edəcək. Bu barədə Rusiya Prezidenti Mətbuat Katibi Dmitri Peskov jurnalistlərə açıqlamasında deyib. O, həmçinin tərəflərin taxıl razılaşmasının reallaşması ilə bağlı müzakirə aparacaqlarını əlavə edib. Qeyd edək ki, avqustun 5-də Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Rusiya Prezidenti Vladimir Putin ile Soçi'de görüşəcək.